Biz gözümüzü açandan bəri küçəmizin bir tərəfində məscid, o biri tərəfində kilsə, başqa bir tərəfində isə sinagog görürük. Qonşumuzun hansı mədəniyyətin, hansı dinin daşıyıcısı olduğunu heç vaxt soruşmuruq. Parçalanmış dünyadan fərqli olaraq, biz hər zaman öz torpağımızda ən kiçik məhəlləni, ən kiçik həyəti belə bütöv görürük və görməkdəyik. 2011-ci ildə ilk dəfə keçirilən, sonra isə ənənəvi xarakter alan Ümumdünya Mədəniyyətlərarası Dialog Forumu, Bakı prosesi müxtəlif mədəniyyətlərin, dinlərin, dillərin ən etibarlı təmas nöqtəsidir. Düzdür, dialogun təşkilində və inşaf etdirilməsində problemlər həddindən artıq çoxdur. Amma Bakı bu məsuliyyəti üzərinə götürüb. Bir 3 may tarixlərində Bakıda keçirilən 6-cı Ümumdünya Mədəniyyətlərarası Forumu dialoqun yeni düsturunu belə təqdim edir. Sülh və qlobal təhlükəsizlik naminə dialoq. Əlbəttə ki, mədəniyyətlərarası dialoq Azərbaycan daxilində hər zaman müsbət olub. Biz bunu gündəlik həyatımızda nümayiş etdirmişik. Biz multikulturalizm haqqında söhbət açanda nəzərdə tuturuq ki, bu, Azərbaycan vətəndaşları üçün nə isə bir abstrakt məfhum deyil, nə isə bir şeyi öyrənmək kimi deyil. Bu, bizim məhz həyat tərzimizdir və biz bundan fərəhlənirik. Biz həmçinin fərəhlənirik ki, biz bu dəyərləri əsrlər boyu qoruyub saxlaya bildik və çox keçməkeşli vaxtlarda toqquşmalar, münaqişələr, müharibələr vaxtında qoruyub saxlaya bildik. Özü də unutmamalıyıq ki, bu forumun ev sahibi artıq ərazi bütövlüyünü və suverenliyini bərpa etmiş Azərbaycandır. Bu isə artıq Bakı prosesində yeni mərhələ deməkdir. Bakı bugün həm də mədəniyyətlərarası dialoq üzrə bir platformadır. Yəni burada Şərq və Qərb bir vaxtlar Reydrat Kipling demişdi ki, Şərq və Qərb müxtəlifdirlər. Yəni Şərq-Şərqdir, yəni Qərb onlar heç vaxt bir yerdə ola bilməzlər. Amma tam açıq şəkildə deməliyik ki, Azərbaycan bu düsturu, bu teoremi əslində alt-üst edir. Xüsusilə Prezident İlham Əliyevin müxtəlif mədəniyyətlərə, dinlərə göstərdiyi qayğı, eləcə də bir neçə il öncə yadınızdadırsa, Azərbaycanda multikulturalizminin elan olunması Bakının bir platforma kimi formalaşmasında mühüm element idi və bugün biz onun nəticəsində burada görürük. BMT, UNESCO, ISESCO və digər beynəlxalq qurumlar üçün Bakı prosesinin təqdim etdiyi yol xəritəsi parçalanmış dünyanın hissələrini bütöv hala gətirmək, sülh və təhlükəsizliyi üçün təcili danışıqlara başlamaqdan ibarətdir. Hazırda dünyada çox mürəkkəb vəziyyət var. Bütün dünya üçün verilən mesaj barışıq, sülh və qarşılıqlı anlaşmadan ibarətdir. Bu, Prezident İlham Əliyevin rəhbərliyi ilə özünü açıq şəkildə nümayiş etdirir. Onun dünyada sülh prosesi üçün strateji öhdəliklərinin şahidi oluruq. Qonşular arasında sülh, beynəlxalq və regional sülhün təşviqi, müxtəlif mədəniyyətlərə hörmət bəslənməsi düşünürəm ki, çox güclü mesajdır. 100-dən artıq ölkə və 700-dən artıq nüfuzlu qonağın iştirak etdiyi mədəniyyətlərarası dialoq forumu əslində bu gün də davam edən neokolonist təfəkkürə, dünyanın müxtəlif ölkələrində, xüsusilə də Avropada müsəlmanlara qarşı təzyiqlərin artmasına, konkret olaraq Quranın yandırılmasına və ümumiyyətlə münaqişələrə ən tutarlı cavabdır. Bakı, Azərbaycan Respublikasının paytaxtı, regionun vacib mərkəzidir, xüsusilə mədəni dialoq müstəvisində. Mən hesab edirəm ki, Bakıda keçirilən bu mədəniyyətlərarası dialoqa müstəsna töhfələr verir. Bu, dünyada sülh proseslərinə töhfə verməklə yanaşı, stabillik, təhlükəsizlik və xüsusilə qlobal təhlükəsizliyi ən yüksək səviyyədə təşviq edir. Azərbaycanın irəli sürdüyü sülh və təhlükəsizlik modeli artıq təkcə regionla hüdudlaşmır. Minlərlə kilometrləri və okeanları aşaraq özünün konseptual imkanlarını, faydalı tərəflərini nümayiş etdirir.
Bu forum gələcəyin səhnəsini qurur. Təkcə ona görə yox ki, burada çox sayda məsələ müzakirə olunur və çox sayda millət təmsil olunur. Həm də ona görə ki, burada hər yaşdan, yaşlı, orta yaşlı, gənc nəsillər toplaşıb. Bu nəsillər əməkdaşlıq edə, həll yolları tapa və qarşıdakı illərdə onu gələcək nəsillərə ötürə bilərlər. Dünya hələ də konfrontasiyalar, fiziki zorakılıqlar, münaqişələr məngənəsində yenə də dialoqa ümid bəsləyir. Bakı bugün mədəniyyətlər arası dialoqun platforması, eləcə də yetişməkdə olan iqlim dialoq formatının, iqlim platformasının artıq ev sahibi və bununla da Bakı Birləşmiş Millətlər Təşkilatının həyata keçirən bir mədəni missiyanın bugün tam daşıyıcısı olaraq özünü nümayiş etdirir. 30 illik işğal dövründə dünyanın ilk insan məskənlərindən olan Qarabağda dünya irsinin dağıdılmasına göz yuman adiyyəti beynəlxalq qurumlara Azərbaycan Prezidentinin elə Qarabağdan etdiyi çağırışı yadımıza salaq. UNESCO, bax bura, bura gəl. Gəl, gör. Avropa Şurası. Səssiz qalma. Gəl, gör buranı. Bütün məscidlər dağıdılır. Yəni, məscidi dağıtmaq olar. Azərbaycan isə Heydər Əliyev Fondunun rəhbərliyi ilə dünyada, Avropada bəşəri irsin qorunması üçün müstəsna xidmətlər göstərir. Onları nəinki qoruyur, hətta bərpa edərək gələcək nəsillərə ötürür. Bakı prosesinin davam etməsinə baxmayaraq, hələ də o tərəfdə sükut hökm sürməkdədir. Qarabağda isə bəşər tarixinin ən yeni səhifəsi bax bu cür gürültü ilə yazılır. Yəni Azərbaycan Bakı prosesi vasitəsilə bütün mədəniyyətlərin bir-birinin yanında olmasını, dinlər arasında dözümlülüyü təşviq edir. Qoşulmama hərəkatında, iqlim diplomatiyasında çalışdığı kimi. Mədəniyyətlər arası dialoq forumu sülh və minamanlıq institutları üçün yeni imkanların həm də axtarış meydanıdır. This is one of its kind. It really müxtəlif millətlər, dinlər, etnoslardan olan insanları qruplara ayırmadan bu gözəl şəhər Bakıya gətirmək və dialoqun, sülhün, mədəniyyətin əhəmiyyətindən danışmaq əsl gözəllikdir. Əminəm ki, insanlar bu forumdan lazımi mesajları alacaqlar. Prezident öz nitqi zamanı sülh, dialoq və birgə mövcudluğa dair bir çox məsələlərə aydınlıq gətirdi. Ümid edirəm ki, bu 6-cı mədəniyyətlər arası dialoq forumunun tövsiyələri təkcə müəyyən ölkələrə deyil, bütün dünyaya çatdırılacaq. 6-cı mədəniyyətlər arası dialoq forumunun bu dəfəki mövzu zənginliyində COP29 gündəliyi də var idi. Nəzərə alaq ki, Bakı dünyanın bir nömrəli tədbirinə ev sahibliyi etməklə həm də mədəniyyətlər arası dialoqun möhkəmlənməsinə təkan vermiş olur. Çünki iqlim diplomatiyasının bazasında mədəniyyətlər arası dialoq tolerant əhval ruhiyyə dayanır. Daha doğrusu dayanmalıdır. Mədəniyyətlərimiz, dillərimiz fərqli olsa da, əslində hamımız eyni planetə, yer kürəsinə məxsusuq. Əslində, bütün proseslər, münaqişələr, işğal prosesləri, yerli zəmində baş verən münaqişələr, yaxud yeni zəmində baş verən qarşıdurmalar faktiki olaraq mədəniyyətlər arası münasibətlərin tənzimlənməməsindən irəli gəlir. Öncə də qeyd etdiyimiz kimi, Bakı bu prosesə illər öncə başlayıb və Azərbaycanın öz əhazi haqqını müdafiə etməsi bugün burada iştirak edən ölkələr üçün bir nümunədir, xüsusi nümunədir. Şübhəsiz ki, Mədəniyyətlər Arası Dialoq Forumu Azərbaycanın mövcud olduğu beynəlxalq platformaların bir tərkib hissəsidir. Çünki Azərbaycan bütün beynəlxalq platformalara kompleks şəkildə yanaşır. Prezident İlham Əliyevin də strateji yanaşması məhz bundan ibarətdir.